Bilmem ha bir şey maraklı diye bala orada hep zaten müller bir şey elemiyorlar. Şimdi de bu susturlar ne şey elirler. Ha bala hep var orada. Hamzın yandırırlar var ya. Hani yandırırlar. Yananlardır remont edəcəklər. Bakıda məskunlaşmış Laçının Sus kəndindən olan məcburi köçkünlərin son günlər əsas söhbət mövzusu kəndlərinin qaytarılmağı. Ora köç müzakirələridir. Mənim uşaqlığım, mənim həyatım elə bil orada qalıbdır. Şahin İskəndərov evlərinin yandırılmasından, daşının daş üstündə qalmamasından danışır. Sus kəndinin 3 dəfə 1905, 1918 və 1992-ci illərdə yandırıldığını dilə gətirir. Bizim kənd 2 dəfə yerini dəyişib bu 3-cü kəndi idi ki, indi də hal-hazırda o kəndi yandırdılar. Yəni o kəndlərin yeri dururdu. Prezident İlham Əliyev avqustun 12-sində Azərbaycan televiziyasında müsahibəsində deyib ki, sülhməramlıların nəzarət etdiyi Laçın şəhəri, Zabux və Sus kəndləri Azərbaycanın nəzarətinə qaytarılır. Biz Laçına qayıtmalıyıq, Zabuğa, Susa qayıtmalıyıq. Artıq dövlət qaçqın koma mən göstəriş verdim. Laçın şəhərinin, Sus, Zabux kəndlərinin cəmaatı ilə əlaqə saxlasınlar və onları biz indi yaxın zamanlarda öz doğma yerlərinə qaytaracaq. 44 günlük müharibədən sonra Azərbaycan Qarabağdakı ermənilərin Ermənistana gediş gəlişi üçün Laçından yeni dəhliz çəkib. Bununla da 2020-ci il noyabrın 10-da imzalanmış bəyannaməyə əsasən dəhlizin keçdiyi Laçın şəhəri Zabux və Sus kəndləri Azərbaycana qaytarılır. 1992-ci ildəki işğaldan sonra burada məskunlaşan ermənilər avqustun 25-də həmin əraziləri tərk etməlidirlər. Bu dəhlə dədəmdən Laçından gəlmə dəhlədir. Bax, dəmir yaba da dədəmdən qalmadı. Laçından gəlmədi. Bax, budur bu dəmir yaba. Əslən Laçının Sus kəndindən olan şair İlham Qəhrəman atasının düzəltdiyi dəhrəni, yabanı, ət kötüyünü illərdir gözbəbəyi kimi qoruyur. İndi Allaha şükür ki, Laçına qayıdırıq və o qoz kötüyünə deyə, o ət kötüyünə ehtiyac qalmadı. Da bu təpənin arxası Susu da bax, telestansiya var idi Laçında da. Bax, bu ağaçlıqlar, tamam, bura bizim həyət idi. İndi evlər yoxdur, çoxdur, dağıdıblar, indi də yandırırlar hamısını. Ziba Dadaşova əslən sustandı. Sonradan Laçın şəhərinə ərə gedib. 37 yaşına kimi Laçında yaşayıb. 4 övlad dünyaya gətirib. Uşaqlar baxıcı birinci sinifə getdikləri var. Laçında birinci sinifə getdikləri şəkillərdir. Bu balaca oğlumdur, bu ikinci qızımdır. 1992-ci ilin mayından köçkünlük dövrü başlayıb. Bakıda sanitar qovşağı, mətbəxi ümumi olan yataqxanada, bir otaqda övladlarını böyüdüb. O günləri xatırlayanda çox əziyyət çəkdiyini deyir. Biz əvvəl bura gələndə, mənim yoldaşım deyirdi ki, heç nə almayın. Bir konserva qutusunu külqabı kimi stonusa qoymuşduq. Amma indi Allaha şükür, 4 uşağı yerbə yer elədik. Toyun elədik, evləndirdik, ailə uşaq sahib elədik, yoxdur, belə. Ziba Dadaşova danışır ki, Bakıda yaşadığı 30 ildə özünü qonaq sayıb. Bu şəhərdəki bütün yuxularında Susu, Laçını görüb. O cəmiyyət məkanı idi onlar, oralar. Biz oralar yaşayıb gəlmişik, görmüşük. Ona görə də o həsrətlə yaşayırıq. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi bu günlərdə Sustan, Zabuxdan və Laçın şəhərindən olan köçkünlərlə və ziyalılarla görüş keçirib. Hər bir ailəyə zəng vurub, qayıdıb qayıtmayacağı ilə maraqlanırlar. Ziba Dadaşova inanmır ki, vaxtilə Laçında yaşamış kimsə geri qayıtmaq istəməsin. Özü də, yoldaşı da ora qayıtmağa hazırdır, amma təhlükəsizlik məsələsinə görə övladlarını ora aparmağa qorxur. Dünən, məsəl üçün, televizor da verir ki, Laçında deyir. Laçın rayonunda minə yaxın mina tapılıb. Axşam, bu axşam verir. Ona görə adam biraz içində qorxu var. Ki, buradan zülümlə saxladan uşağı apar orada minalara düşsünlər. Biraz adamın içində nətər deyim, yarançılıq yaranır ürəyində. Ziba Dadaşovanın bir narahatlığı da var. İş problemi. İş yeri olan uşaqlar ailəri, uşaqlı hamısı, uşağını dolandırmaq üçün iş yerləri olmalıdır mütləq. İndi onu da dövlətimiz yəqin ki, qrup yaradar, iş yerləri açar. Zabux kəndində işğal dövründə ermənilər məskunlaşdıqları üçün burada evlər qalsa da, Sus kəndində salamat qalan ev bir əlin barmağı qədər ola ya yox. Hər halda suslular oradan-burdan öyrəndiklərinə əsasən belə deyirlər. Şair İlham Qəhrəman da susla bağlı Qaçqın.com-da keçirilən görüşdə bu məsələyə aydınlıq gətirilməsini istəyib. Amma konkret cavab ala bilmədiyini söylüyor. Cənab Prezident ki, Paskaldan ki, anons verdi,
ki bu Sus, Qızıl, Sus, Zabıq və şəhər, Laçın şəhərinə qayıdış olacaqdır. Mən bunu bir muştuluq xəbəri kimi bildim. Amma bu muştuluq xəbəri ilə bərabər Sus, Zabıqla şəhərin mənim üçün aydındır, amma hələ Sus kəndi haqqında elə bir, məsələn, deyək ki, aydınlıq yoxdur. Susun ola bilər ki, ərazisindən ki yol keçir, ki sülh məramlıların nəzarəti altındaydı, o 5 kilometr enindəki, indi ona alternativ yol çəkilir. O yol azad olanda Sus kəndinin çay qırağı bağları var idi. Və Susdan bir neçə ailədə çay qırağı ta ki Bəylik kəndində yaşayırdı. Ola bilər ki, o kənddə Bəylik kəndində yaşayış üçün deyək ki, normal evlər qalıbdır, bəlkə də bunu nəzərdə tutub deyirlər. Amma Sus kəndinin özündə bugün yaşayacaq, deyək ki, salamat ev yoxdur. İlham Qəhrəman dövlət qurumlarının insanlara hər cür şərait yaradacağını vəd etdiyini bildirir. Hərçənd, bağçılıq, bostançılıqla dolanan suslulara görə narahatdır. O, cəmaatın 5-6 kilometrli ərazidə böyük bağlar saldığını xatırlayır. Şair, Laçına gələcək yeni şirkətlərin həmin mümbit, dinç torpaqları mənimsəyəcəyindən ehtiyatlanır. Bax, bu kətlər hamısı çay qırağı, bağı, bostan olan kətlərdir, cəmaat bundan dolanırdı. Bax, bu yerləri şirkətlər gedib, deyək ki, tutsalar, geri qaydan, o kəndə qaydan insanlar deyək ki, müəyyən o iş yerlərindən, əkindən, biçindən məhrum olacaqlar. Bax, buna mən istəyərdim ki, aidiyyatı qurumlar diqqət eləsinlər. Rəsmi qurumlar kəndlərə köçün nə zaman başlayacağı, necə gerçəkləşəcəyi haqda informasiya vermirlər.